Prezident İlham Əliyev fevralın 2-də Amerika Birləşmiş Ştatlarına Dövlət Katibinin enerji diplomatiyası üzrə müavininin müşaviri xanım Laura Loğmanı qəbul edib. Prezident İlham Əliyev Bakıda Cənub Qaz dəhlizi məşvərət şurası çərçivəsində nazirlərin 9-cu iclasında iştirakına görə Amerika Birləşmiş Ştatları nümayəndə heyətinə təşəkkürünü bildirdi. Dövlətimizin başçısı ötən ilki toplantıda qarşıya qoyulan vəzifələrin həyata keçirilməsi baxımından yaxşı nəticələrin əldə olunduğunu qeyd etdi. Azərbaycan prezidenti hazırda enerji diplomatiyamız qarşısında yeni səviv və tapçılıqların müəyyən edildiyini diqqətə çatdıraraq Cənub Qaz dəhlizi məşvərət şurası çərçivəsində nazirlərin 9-cu iclasında səmərəli müzakirələrin aparılacağına əminliyini ifadə etdi. Prezident İlham Əliyev Cənub Qaz dəhlizinin qoyduğu bü-növranın bərpa olunan enerji sahəsində əməkdaşlıq üçün əlverişli imkanlar yaratdığını vurğuladı. Azərbaycanın Xəzər dənizinin ölkəmizə aid sektorunda eləcə də işğaldan azad edilmiş ərazilər daxil olmaqla quruda böyük həcmdə bərpa olunan enerji potensialına malik olduğunu qeyd edən Prezident İlham Əliyev bu xüsusdə Yaşıl enerji məşvərət şurası çərçivəsində nazirlərin 1-ci iclasının və Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin şəffaf və ötürülməsi sahəsində strateji tərəfdaşlığa dair sazişin icrası üzrə rəhbər komitənin ilk iclasının da keçirilməsinin əhəmiyyətini qeyd etdi. Prezident İlham Əliyev hər iki tədbirin bir-birini tamamladığını dedi. Xanım Laura Logman Bakıda Cənub Qaz dəhlizi məşvərət şurası çərçivəsində nazirlərin 9-cu iclasının əhəmiyyətini vurğuladı və Azərbaycanın Cənub Qaz dəhlizi vasitəsilə Avropa ölkələrinin enerji təminatına əsaslı töhfələr verdiyini qeyd etdi. Qonaq Cənub Qaz dəhlizinin yaratdığı təməllər esasında berpa olunan enerji o cümlədən yaşıl hidrogen sahəsində yeni əməkdaşlıq perspektivlərinin meydana çıxdığını qeyd etdi və bu layihələrin həyata keçirilməsində ölkəmizin vacib rol oynadığını bildirdi. O, Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya hökumətləri arasında yaşıl enerji sahəsində strateji tərəfdaşlıq haqqında sazişin imzalanması münasibəti ilə təbriklərini çatdırdı. Görüşdə Amerika Birləşmiş Ştatlarının Cənub Qaz dəhlizi layihəsinin həyata keçirilməsinə göstərdiyi davamlı dəstək yüksək qiymətləndirildi və Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında enerji sahəsində qürurlu əməkdaşlıqdan məmnunluq ifadə olundu. Söhbət zamanı nümayəndə heyəti ölkəmizin Tehran-dakı səfirlikinə qarşı törədilmiş terror hadisəsinin nəticəsində Azərbaycan vətəndaşının həlak olması ilə əlaqədar Amerika Birləşmiş Ştatlarının başsağlığına ifadə etdi.